Sərgərin qəbirstanlığıdır. Buradan da giririk bizim gözəl Zərgər kəndimizə. O da məncə anlata dağıdır. Bura Zərgər kəndidir. Sağ ol, xal oğlu. Mən bu... Bizim bu arzumuzu yerinə yetirdin. Allah sənin bütün arzuları çatdırsın. Sağ ol. 27 ildən sonra... Papa, sənə buradan demək istəyirəm ki, 27 ildən sonra bax... Səndən qabaq öz ayağım dəydi bura. Üzümlüyə bax, üzümlüyü çək. Görsünlər. Burada kələsərlik. Bunda var idi bu kələsərlik. Üzündə var idi. Burada kələsərlik. Kələsərlik. Zərgər yolun gedirik. Bura Məngəlin ata dağıdır, yenə demişdim. Bura Zərgər yolun gedirik. Bax, buradan Zərgərdə evlər başlayır. Uza bax yerdə. İndi yox, sağdan evlər başlayırdı, biraz qabaqdadır bizim evlər, yalda. Keçsəm üzümlə, yol dönür. Haradasa bax şeyə görsən, bax aşağıdakı, bəlkə də bax bizim... Ara yol var bir dənə, biləcəksən. Aysa, bax ara yoldan 100 fa, papam deyir ki, bir neçə nə qədər gedəndən sonra şeydir. Şərəfsizlər yollarımızı, rizlərimizi gör, nə günə qoyub, ot basıb. İnşallah Allahın köməkli ilə... Cənab prezidentimiz Füzulimizi, kəndimizi super eləyəcək. Qasım gəlin ev olmalıdır, xalı oğlu, dev o birinci. Bax, burada soldan Qasım evlər gülüyor. Başlayır. Qasım gəlin ev olmalıdır bu. Biraz qabaqda bizdə yalda bizim evlərdir. Buyur, sağda evlər bizim başlayır, sizdə solda da evlər. Sizdə soldadır, sizdə deyil, sağdadır. Bu birinci ev Qasım gəlin ev oğlu, yoxdur. Deyə orada üç dənə ev var. Deyə ha, bizim... Yox, siz də burada çıxıqsınız. Ay kişi, bir dəqiqə deyən, etraz olur sənə. Sən bir dəqiqə deyən, mən sizin evinizi təqrib edirdim. Mən deyə buranı bilirdim sizin evinizi. Yox, bax buranı keçəndən sonra... Buranı keçəndən sonra bax buranı. Bilirəm, hələ aynə gəlsin. Hə, bir 300 metr qabaqda, sağda Əhməd Cilnevdir, Rəhmətli Əhməd Cilnevidir. Qalxırsan Roza Cilnevdir, Rafiq Cilnevdir, Rəhmətlik. Ondan sonra bizdə sağda bizim evlərdir. Amma bu evlər biraz yavaş-yavaş sür maşını, şey eləyə bilim də. Ev döncəyi yerdə satmalı. Hə, deyən, bu gölə keçim, mən sizin ev burası tam. Yox, buralar bizim ev deyil. Bəlkə də bizim evi keçdik. Keçmə, sizin bu ev. Bax, o deyə o yalda bizim evlər olmalı. Bax, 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 deyə o yalda. Evi hissəliyəcən, amma mən bilirəm də. Bax, bax, o yalda bizim evlər olmalıdır, bax, bax. Amma bizim ev iki dənədir, orada iki dənədir. Yoxsa... Hə, də yalda bizim evlərdir. Hansı yerçik böyük, evlərin ağına yoxdur. Mən demişdim, gözü yumulu tapacam. Torpaq dəyəşib etsə. Amma belə... Bax, orada bax, onlar bizim ev olmalıdır məncə. Bir dənə bax, gedək. Ara yolu görəndə. Hə, bax, bir dənə ara, bir dənə elə bir ki, biri deyir, sağ kimi çıxır. Biri də dönür bizə. Yavaş-yavaş sür, qoba bu evləri çəkin. Bax, bu yaldakı evlər bizim olmalıdır. Xal oğlu. Yox, burada çox deyil. Bax, bu, bax, burada da bax, görsən,